Yeni bir araşdırma müntəzəm cib telefonu istifadəsinin xüsusilə siqaret çəkənlərdə və diabetli insanlarda ürək damar xəstəlikləri riskini artırdığını müəyyən edib. Bundan əlavə, yuxusuzluq, psixoloji stres və nevrotiklik də müşahidə olunduğu açıqlanıb. Canadian Journal of Cardiology da dərc edilən tədqiqatda qeyd olunub ki, mobil telefonlar tərəfindən yayılan radio tezlilik elektromaqnit sahələri hipotaloma hipofiz adrenal oxunun tənzimləmə sisteminin pozulmasına, iltihabı reaksiyalara və stresə səbəb olur. Buna görə də ürək və qan damarları kimi müxtəlif orqanlara təsir edir. Tədqiqatda Böyük Britaniya Biobankında məlumatları olan 444.027 nəfər iştirak edib. Tədqiqatın nəticəsini 12 illik orta izləmə müddətində sadalanan xəstəliklərlə əlaqəli xəstəxana və ölüm qeydlərindən istifadə edərək insult, koronar arteriya xəstəliyi, arterial fibrasiya və ürək çatışmazlığı barədə məlumatlar formalaşıb.